Baş prokurorluq Ermənistanın ekoloji cinayətləri barədə İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı və Avropa Şurasına müraciət edib. Müraciətdə bildirilib ki, Ermənistanın iki mədən müəssisələri, Qacaran Mis Malibden Zavodu və Qafan Filiz Emalı Kombinatı tərəfindən Transərhəd Oxçu çayın intensiv şəkildə çirkləndirilməsi, Arazdəyən kəndində iri metallurgiya zavodunun Azərbaycan tərəfi ilə məsləhətləşmələr aparılmadan tikilməsi, bu zaman ətraf mühitin mühafizəsi normalarının pozulması əlavə tədbirlərin görülməsinə zəruri edib. Müraciətdə Birləşmiş Millətlər Təşkilatının Transərhəd Su Məcraları və Beynəlxalq Göllərin Mühafizəsi və ESPO konvensiyalarının ətraf mühitin mühafizəsinin tələblərinə dönmədən riayət edilməsi, dağ mədən obyektlərinin işinin düzgün təşkili normalarına əməl olunması və ətraf mühitə dəymiş ziyanın müəyyənləşdirilməsində ölkəmizin səlahiyyətli qurumları ilə əməkdaşlığın vacibliyi vurğulanıb. Məlumatı Baş Prokurorluğun mətbuat xidməti yayıb.